Карабах является исторической, исконной азербайджанской землей. Так что Карабах – это Азербайджан и восклицательный знак. Ermənistanın dövlət agentliyində İlham Əliyevin Qarabağ Azərbaycandır nitqi yayımlanıb. Ermənistanın dövlət informasiya agentliyi Armenpress-in saytı hakerlər tərəfindən sındırılıb. Ermənistan kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, ölkənin dövlət agentliyi bunun azərbaycanlı hakerlər tərəfindən edildiyini iddia edir. Belə ki, Armenpress-in saytında 1 saatdan artıq müddətdə Azərbaycan Prezidenti İlham Əliyevin Qarabağ Azərbaycandır nitqi olan video yazısı yayımlanıb. Erməni mətbuatı son zamanlar Azərbaycan və Türkiyədən erməni xəbər saytlarına kiber hücumların artdığını yazır. 2020-ci ili Ermənistanın informasiya təhlükəsizliyi sferasında ən ağır il kimi qeyd edirlər. Media eksperti Samvel Martirosyan hətta iddia edib ki, kiber hücumlar nəticəsində Daxili İşlər Nazirliyi, Müdafiə Nazirliyi və s. qurumlardan böyük həcmdə məlumat sızması qeydə alınıb.